Nəcəf Zərdab rayon Alcanlı kəndi. Biz də bu örüşlə bağlı çətin vəziyyətdədir. İşlərimiz yaxşı getmir, məhkəmələrdə qalmışıq. Əsədov Habil tərəfindən bütün örüş sahələri satılmışdır. Zəbt edilib hamısı bəzi məmurlar tərəfindən. Uzun müddətdə bitkilər əkilmişdir. Biz də 20 ildir ki, bu yer sahələrdən istifadə edə bilmirik. Malımız, qaramız hamımızın qalıb qapımızda. İnəyə ip bağlayıb başından hərriyidir əlimizdə. Buna baxmayaraq bizim işimizi məhkəmələrə saldılar. Qalmışıq kət cəmatı. Hamımız zorla dolanırıq. Malla, qara ilə dolanırıq. Bir yandan da bizim məhkəmə. Məhkəməyə yol pulu veririk, gedirik, gəlirik. Bu Habil kətdə 20 ildir ki, bələdiyyə işləyir. Saxtalıqla da bələdiyyə seçkiləri olub. Neçə əldir saxtalıqla seçilir, heç kim ona səs verməyib, bunu yoxlanmaq da olar kət cəmatının adından. Yalnız bu adam öz cibinə, dövlətə xəyanətkar kimi, mən belə deyərəm ki, yalnız bu xəyanətkarlıq. Ümumi örüş torpaqlarını satır, dövlətə xeyir ödəmir. Örüş sahəsi çünki toxunulmazdır, buna baxmayaraq onu satıb öz cibinə, öz mənafeyini xəşdəyir. Öz üçün balıq gölü yaradıb, bəzi sahələri Hunda ilə qazdıraraq yolları kəsib, cəmatın gediş-gəlişinə maneçilik olub, Hunda ilə qazdırıb, verib, biri üçünə salır, biri beşinə salır, qalanımız qalmışıq belə. Onlar sizin örüş torpağınızı da? Bəli, bizim örüş torpağı. Ayrı-ayrı şəxslara verilir. Bəli, ki, haqqımızda verilir da var, bu. Əlimizdə sənədlərimiz də var, dövlətin peçatın özü bildiyi kimi istifadə edir. Bax, budur hamısı, buradadır sənədlər. Bu sənədlərə qarşı biz də otarmışıq sahələrimizi. Bir buğdanı saxlamaq şərti ilə çörək olduğu üçün buğdaya toxunmamışıq. Buna baxmayaraq yenə də bizim məhkəməyə verilib, qalmışıq məhkəmələrdə. Oxunda ilə qazılan yerə mal otara bilirsiniz yenə siz? Xeyr, biz ora girə bilmirik. Çünki niyə orada sizə aid deyil, örüş torpağına? Bələdiyyənin yararsız torpağıdır. Sucaq deyilən bir yerlərdir. Dədə-babadan biz gözümüzü açıb orada mal qoyunu tanımışıq. Bugünkü günlərdə hamı Hunda ilə qazdırıb, heç yol da saxlamayıblar bizə. Öz mal qoyunlarınız qalındı. Bu, yəni onlar bələdiyyə yaxın olan adamlardır, hə? Bəli, demək olar ki, pullu, imkanlı şəxslər, bu belə. Yaxşı, bu, bəxti yoldaşlardan bir nəsəsi dedi ki, pul yığıb. Bəli, mən də o pula vermişəm, düzdür, mənim bir o qədər də imkanım olmadı. Mən də payıma düşən 5 manat köməklik etmişəm öz yoldaşlarımıza. Pul yığıb, sənətin ləğvi barədə görə. Cəmaatı aldadıb ki, sizin sənətinizi məhkəmədə olduğumuz üçün sənətinizi ləğv edəcəm bu görüşü. İndi eləsi var idi, deyirdi ki, 80 manat vermişəm, bəli, 100 manat vermişəm. Bəli, şəxslər də var, içimizdə 100 manat verən də var, 80 manat verən də var. Belə, o pullar da öz cibinə işləyib yalnız. Heç bir yerə getirdim. Sonra deyildi ki, 28 mayda Xəzər TV-ni dəvət eləmişsiniz ki, nəsə çəkiliş eləsin. Biz Xəzər TV-yə müraciət, dəfələrlə biz müraciət etmişik. Xəzər TV-yə müraciət etdiyi və çəkiliş istədiyi aparaq, prezidentimizə bunu çatdıraq. Çünki bilsin, burada qanunsuzluq baş alıb gedir, rüşvətxorluq gedir burada. Hamı pul. Çəkilə bildi mi? Xeyr, polis çağırıldı, Habil Əsədov tərəfindən məlumat verildi rayona. Polislər də gəldi bizim çəkilişimizə mane oldular. Nə dedilər, niyə mane oldular, niyə imkan vermədilər? İstəmədilər biz işıqlandıraq bunu yuxarılara, nazirlərimizə, bizim dövlətimizin başçısına çatsın. Çünki polis neçə nəfər, neçə maşın gəlir? 2 maşın polis gəlmişdir. Onlar dedi, rəis deyir, gəlsinlər, biz rəis, bizim rəislə nə işimiz var, problemimiz, bizim neçə vaxtdır gedir. Fevral ayından bura biz... Dedilər, gəlsin rəis, nəyəsin? Rəisə şikayət eləsin. Rəis şikayətin dərdin bizə desin, dedi. Belə. Aynen. Bunu da əlavə etmək istəyirəm ki, Əsədov Habilin özünə məxsus örüş sahəsində 3 yerdə, hektar yarım, 4 hektar, 3 hektar olmaq şərti ilə yerləri vardır. O yerləri biz özümüz mal qoyun otardıq, yonca sahəsi idi. Otardığımız üçün məni də başqa adamın əli ilə məhkəməyə verdirib. Özü heç vermədi, bələdiyyə olduğu üçün özü verməyib. Başqa adamın adı ilə məni məhkəməyə verdirib. Bunlar da hamısı Əsədovlar. Bu Əsədovlar kimdir? Əsədovlar da hələ bir neçəsi yoxdur. Öz qovma qrəbəsidir. Əsədov halının yəqin ki. Onlara verir sizin örüş torpaqlarınızı. Hə, çoxları da ki, Əsədovlardır. Baxın, Əsədov, Əsədov. Hamısı da Əsədov. Özünün də əlavə üç yerdə... Üç yerdə özünün əlavə yeri vardır.
Onu otardığınıza görə başqa adamın əlindən Tahir deyilən bir şəxs var. Heç o yerdə mən iştirak etməmişəm, Bakıda olmuşam. Bakıda işləmişdim. Onun adı ilə mənim adımı ona verib ki, bu şəxsi də adınsal məhkəməyə. Məhkəməyə verir. Bəli, mən faktiki o Bakıda olmuşam. Böhtan atırım.